Hörmətli izləyicilərimiz, sizlərə demək olar ki, bütün müştərilərin axtardığı ev, yəni ev qaldıqca köhnələr, oturuşmuş illərin evi, özü də ki marşrut dayanacağından 10 metr məsafədə. Metrə ilə gəlin qardaşlar, 10 metr məsafədə. Masazır qəsəbəsində General Hakim Abbasov küçəsində 569 nömrəli marşrutdan 10 metr məsafədə. Deməli bura qonaq otağıdır, hörmətli izləyicilərimiz. Əşyalarla bağlı qardaş ürəyi yumşaq adamdır. Ola bilər ki, əşyalardan sizə verdi. Amma insaf da yaxşı şeydir. Ola bilər ki, bəzi əşyaları verməsin, razılaşarsınız. Baxın, dəhlizi görün nə qədər genişdir. Hətta qardaş kravat da qoyub. Geniş dəhlizi var. Bura mətbəxidir, tam təchizatdır. Deməli qazdır, sudur, işıqdır, bunlar qaydasındadır. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Evin də, torpağın da kupçası var. Marşrut dayanacağından 10 metr məsafədə həyətinə avtomobil daxil olan internetinə qədər qaydasındadır. Bugünkü gündə günümüz internetsiz keçmir. Pəncərələrin raşotkaları, qoşa kubikli, hörmətli izləyicilərimiz, kürsülü evdir. Evin qiyməti 52.500 manata təklif olunur. İndi gələrsiniz, aşağı-yuxarı söhbət eləyərsiniz, əşyalarla da bağlı danışarsınız. Üstü paket krişadır. Baxın belə avtomobil də daxil olur. Sağ olun, salamat qalın. Başqa heç nə.